Allaha çox şükür, Allahım sənə min şükür, min şükür. Allah səndən həmişə arzu elədiyimiz günlərin günü, bugünkü gündə hamının anasına nəsib olsun. Heç kimin balasın naumid qoyma Allahım. Gözümüz aydın olsun, hamının gözü aydın olsun Allahım. Bütün analara qismət olsun belə bir gün. Arzuladığımız gün gəlib çıxıb Allah hamısının qapısını aç. Heç kimi zindanda qoyma Allahım. Allah böyüksən. Gözlədiyimiz günü bizə bəxş elədin Allahım. Çox şükür, min şükür sənə, min şükürlər olsun Allahım. Sevincimizin həddi-hüdudu yoxdur ki, Allaha çox şükür, gözlənilmədən, bizim heç birimiz gözləmirdik ki, əfə düşər, əf olunar o. Allah bütün tutsaqların hamısının qapısını açıq eləsin, Allah bütün ailələri sevindirsin, bütün uşaqları sevindirsin. Gör nə qədər bizim sevincimizə qoşulanlar var. Hamı ilə birlikdə biz də sevinirik. Allah həmişə ölkəmizin bayrağını söyləsin, ölkəmizdə əmin amanlıq eləsin, sülh eləsin. Sağ olun, Allah tərəfiniz olsun. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! La ilahe illallah! Muhammedun Rasulullah! Ali ibn Abi Talib.